Azərbaycan Respublikasının Qida Təhlükəsizliyi Agentliyinin fəaliyyətinə başlamasının 5 illiyi münasibətilə agentliyin rəhbərliyini və əməkdaşlarını səmimi qəlbdən təbrik edirəm. Ölkəmizdə həyata keçirilən dövlət siyasətinin əsas istiqamətlərindən biri də məhz əhalinin təhlükəsiz qida məhsulları ilə təmin olunmasıdır. Agentlik yarandığı dövrdən qida zəncirinin bütün mərhələlərində həm təhlükəsiz, eyni zamanda keyfiyyətli qida məhsulları ilə vətəndaşlarımızın təmin olunmasında böyük rol oynayır. Həyata keçirilən layihələr çərçivəsində səmərəli və keyfiyyətli nəzarət sistemi qurulubdur. Azərbaycanda qida təhlükəsizliyinin təmin olunması istiqamətində böyük uğurlar əldə edilibdir. Və fəaliyyəti davam etdikcə agentlik yeni-yeni uğurlar da əldə edir. Bu əlamətlər hadisə münasibətilə bir daha bütün kollektivi təbrik edirəm. Eyni zamanda Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi ilə Qida Təhlükəsizliyi Agentliyi arasında əməkdaşlığın növbəti dövrlərdə daha da genişlənəcəyini bildirirəm.